Deməli A ilə B-nin birləşməsi ilə C-nin C-nin yəni A və B-nin birləşməsindən fərqini bizdən istəyir. Baxaq ki, bu çoxluğu göstərmək üçün biz hansı şəkildə daha doğrusu hansı hissə işarələşdirilməlidir. Əvvəlcə A ilə B-nin birləşməsinə baxaq bir dənə. Bu A çoxluğudur. B-ni başqa rəngdə göstərək. Bu B çoxluğudur. Və A ilə B-nin birləşməsi bu hissədir. Deməli C ilə həmin bu hissələri şıxrləmiş hissənin fərqini biz göstərmək üçün hansı hissəni işıqlandırmalı idi? Mən hansı hissəni rəngləməliyik? Əlbəttə ki, yalnızsa burada qalır bir dənə ə, deməli 5, deməli biz nəyi rəngləməliyik? 5-i rəngləməliyik. Belə ki, əgər <coughs> ayınənin fərqi bu hissə olacaqsa deməni 5 rənglənməlidir. Əlbəttə ki, 5də burada 2 rənglənmir. Yəni 2 5-ə 5lə kəsişir, lakin onun hissəsi rənglənmir. Lakin yenə də rənglənmiş hansı hissə xətlənməlidir? soruşulur. Əlbəttə ki, 5 xətlənməlidir.